mövzumuzla da bağlı düşünürəm ki, bizim mütləq olaraq bir psixoloqa ehtiyacımız var ki, ən azı valideynlərimizə də və eyni zamanda bizi izləyən izləyicilərimizə də öz mesajlarını ötürə bilsin. Bax, elə ona görə də Bakı Psixologiya Mərkəzinin əlbəttə ki, rəhbəri və klinik psixoloqu Xatirə xanım Səfərova bu gün bizim qonağımızdır. Xoş gəlmiş, səfa gətirmiş Xatirə xanım. Maşallah, Xatirə xanım get-gedə incəlir. Bir də görəcək ki, Xatirə xanımın qalmayıb. Yəni, yalan deyirəmsə, həqiqət deyirəm. Gedə itir Xatirə xanım. Xoş gəlsə, fəa gətirmiş Xatirə xanım. Məncə, Xatirə xanım psixologdan çox dietoloq oxşuyur. Bax, ehtimal da o da ola bilər. Eyni sahələrdə haradasa. Bütün dietoloqlara rəqib ola bilər ki, bu dəqiqə ki, bax, mən artıq bu işə başlasam, inanın, arxanızca gələn çox olacaq. Çünki maşallah günü gündən dəyişirsiniz. Bizdə zaten belə bir proqram var, psixoloji arıqlama qrupları. Yəni, psixoloji insan bütün qidanı və hətta psixoloji təsirlə ya kökəlir, ya arıqlayır. O zaman deyirsən, mən qoşulacaq mütləq ora. Arıqlayıram. Psixoloji təsirlə arıqlaya bilərəm. Əlbəttə ki, siz yiyə bilərsiniz, nə qədər istəyirsiniz və arıqlaya bilərsiniz. Bəli. Mənim özümdə bu lazımdır. Amma bugün, dəyərli dinləyicilər, biz evlatlarımızın düzgün tərbiyəsinə və xüsusilə də onlara zorakılıqdan, yəni onları zorakılıqdan qorunmaq üçün nələr etməliyik? Bax, bundan danışırıq. Xatirə xanım, düzdür, istəsə də istəməsə də sosial şəbəkələrdir, televiziyalardır və ümumiyyətlə bu sosial mediyadır, xarici telekanallardır. Bütünlüklə bununla bağlı informasiyalar yayır. Evladımızı necə qoruyaq? Amma gəlin dövrünə deyək ki, evladımızın ətrafında olan bu zorakılıqdan biz azərbaycanlı olaraq necə milli dəyərlərimizə sadiq qalaraq onları necə qorumalıyıq? İnsanın beynində, mən sizin sualınıza tibbi bir cavab olaraq, iki cür yaddaş var. Emosional yaddaş və ruhun yaddaşı var. Emosional yaddaşda uşaq ailədə hansı şəkilləri, baxın, şəkilləri görürsə, həmin şəkillərə rağmen onun xarakteri formalaşır. Və ruhun yaddaşı isə ana südü ilə, mental tərbiyə ilə, sosial bir durumla formalaşan bir ünsürdür. Yəni, uşaq iki əsas faktora görə öz xarakterini sübut edir cəmiyyətə. Yəni, mən kiməm identifikasiyası? Genetik. Bəli, genetik və emosional yaddaşla. Emosional yaddaşda, məsələn, ana bütün gün depressiyadadır. Və o uşağa nə qədər gözəl tərbiyə versə də... Yansıdır olmuş o. Bəli, mütləq. Yəni, o ən gözəl tərbiyəni belə versə, amma ana özü depressiyadadırsa da, emosional yaddaş təsir edəcək. Yəni, onun tərbiyəsi təsir etməyəcək. Yəni, onun emosional yaddaşı, onun görüntüsü, onun vizual görüntüsü o uşağın xarakterinə təsir edəcəkdir. Və o ki, qaldı ruhun yaddaşı, o isə ananın, atanın genindən, südündən, südünü verdiyi zaman ana hansı hissləri keçirir, kədər hisslərini və yaxud da yəni xeyirxah hisslərini, hansı hissləri keçirirsə, həmin hisslərin sayəsində insan formalaşır. Hı-hı. Əslində, bəli. Bax, əslində məqamlar düzgündür və bu məqamları da ən azı biliriz, riayət etmək gərəkdir. Amma bəzən olur ki, biz valideynlər, hətta bu yaxınlarda sosial şəbəkələrdə bir eksperiment keçirdilər. Bir neçə ailə ilə Radio Parkda əyləncə mərkəzlərində rastlaşıb dedilər ki, sizin evladınızı artıq aşılamısınızmı o fikri ki, kənar şəxslə heç bir yerə getmək olmaz. Əlbəttə valideynə deyirlər, əlbəttə ki, mənim evladım heç vaxt bilməz. Amma nə edilər? Balaca bir dənə it götürdülər və valideyn deyək, siz kənarda izləyin, görün, biz 5 dəqiqə içində sizin evladınızı qaçırırıq, yoxsa yox. Və balaca itlə uşağı aldada apardılar. Sonra da valideyn sübut etdi ki, bəs iddia edirdin ki, sənin uşağı heç kim qaçırmaz. Nə etməliyik ki, evladımızı küçədə yad olan insanlarla tanışlığına mı deyim? Yəni, ən azı tanımayan insanlarla ünsiyyət qurmağı necə olaraq qadağa edək ki, onların xətirinə dəyməsə? Düzgün fikirdir. Yəni, tanımadığın insanlarla ünsiyyətə girmək, şey götürmək, sözü almamaq. Deyilməlidir uşağa. Yəni, bunu bu tərzdə yox, bunu nağıl şəklində uşağa, hər gecə nağıllar şəklində başqa obraza köçürərək onu bizim aşılamaq lazımdır. Bizim uşaqlar bilər ki, tanımadığı adama qapı açmaq olmaz. Yəni, evdəsənsə, qapı döyülürsə, tanımırsansa, uşaq onu qapını açmaq olmaz, onu dəqiq bilirlər. Amma, məsələn, mənim uşaqlarım o qədər sərbəstdirlər ki, onlar liftdə, avtobusda, ictimai yerdə, küçədə, metroda... Kimisə görsə alırlar. Yox, salam, nə, yəni rahat söhbət, yəni ünsiyyət yaranır onlarda, rahat. Bilirsiniz, burada uşağa hansısa bir hadisəni izah etməyin mənası yoxdur. Yəni ki, uşaqla böyük kimi danışsaz, çünki uşaq emosional durumuna görə davranacaqdır. Həmin an o maşına sizin sözləriniz onun beyninə gəlməyəcək ki, anam demişdi ki, tanımadığı adamla heç nə götürmə. Nəzərə alsaq, Xatirə xanım, küçədə hər kəs biz istədiyimiz insanlar deyil. Nəzərə alsaq ki, aramızda xəstə insanlar da var. Maddi və eyni zamanda mənəvi, psixoloji problemində problemi olan insanlar da var. Məhz bugün biz bu mövzunu daha geniş şəkildə mən izah etmək istəyirəm. Kimdir həmin insanlar? Həmin insanlar bizim evlatlarımıza yanaşma şəkli necədir? Xatirə xanım bu gün bizə qeyd eləyib ki, düstur şəklində və formada
barəsində bizə izah edəcək, düzdürmü? Mütləq, mütləq. Birinci növbədə analar intuisiyasından tərbiyə edirlər. Ən gözəl tərbiyə intuisiyayla olan tərbiyədir. Məsələn, ana... Bəli, intuitiv olaraq demirəm. Intuitiv gedir. Yəni ki, ana kimi... Ana kimi yüksək bir elm yoxdur. Birinci elm anadır. İkinci elm, yəni praktika və bizim aldığımız təhsildir. Yəni ananın özü dərk edir. Hansı evladına, hansı metodla yanaşmalıdır. Bu çox önəmlidir. Yəni praktik olaraq artıq Elnari xanım bunu bilər ki, yəni hansı evladına, hansı tərzdə yanaşmaq lazımdır. Mən əslində bilirəm ki, məsələn, mənim böyük oğlum çox ürəyinə salandı hər şeyi. Həddindən artıq çox onu həftələrlə beynində çevirəndi, onu bəli. Yaşayandı hadisələri, məsələn, bu Xocalı soyqırımı haqqında o qədər düşündü, məsələn, daşın, məsəl üçün deyirəm də, yəni, o qədər suallar verdi, ayana, onlar necə, görəsən, necə həlak oldular, görəsən, nəsələn, bütün az qalırdı ki, onları anbağın yaşasın, o onu çox ürəyində çək-çövriləndi, amma, məsələn, bu bir soy olan, ondan sonraki gələndə sayca ikinci olan, O elə deyil, məsələn, məsələn oldu, bitdi, getdi və s. Səhəri o artıq onu unutmur, onu yəni yadda saxlamır. Və burada yəni analar birinci evladlarını tanımalıdırlar, xarakteristikasını tanımalıdırlar və evladlarının gələcəkdəki onların hansısa bir, çox üzr istəyirəm, mənfi səslənməsin, uşaqlar haqqında belə söz demək olmaz, amma hər bir cinayətkarın da uşaqlığı olubdur. Bəli. Yəni, bütün bunu bilmək üçün bizim evladımız hansı yola gedən, hansı yolu seçəndir. Onu bilmək üçün... Yəni, ən azı özümüz cinayətkar yetişdirməyəcək. Bəli, yəni bu, o demək deyil ki, bu tərbiyəli ailədən yəni olmayacaq və yaxud da tərbiyəsiz ailədən mütləq cinayətkarlar olur. Yox, cinayətkarın psixologiyası var və hər bir ana evladını mütləq tanımalıdır. Ona görə də sizin izahınız, evlada verilən izah, onun psixologiyasının hansı tərzdə qəbul etməsindən asılıdır. Mən bunu izah etmək istəyirəm ki, daskada icazənizlə bunu buyurun. Çəkərdim. Bax, elə siz keçənə qədər də dəyərli izləyicilərimiz bir də nəzərə çatdırmaq istəyirik ki, biz bu günləri fiziki, mənəvi və eyni zamanda körpələrimizə edən zorakılıqdan danışırıq. Amma Xatirə xan, burada biz nə etmək istəyirik? Bəli, deməli, bizim sos siqnal verilən bir uşaqlarda bir davranış metodları var ki, yəni biz analar o davranışı gördüyümüz zaman təcili şəkildə təcili psixoloqa və yaxud da nevropatoloqa və yaxud da psixiatra müraciət etmək lazımdır. Əks təqdirdə həmin psixologiya, həmin xarakteristika sizin evladlarınızda gələcəkdə çox mənfi hadisələrə yol aça bilər. Və bunu bu üç bucağı, yəni bu McDonald üç bucağıdır. John McDonald'ın üç bucağıdır. Yəni bu bütün dünyada tanınmış bir sistemdir. 1968-ci ildə McDonald açdı ki, yəni bu sistem tamamən açıq bir kartadır. Yəni açıq şəkillərdir ki, siz evladlarınızı geniş şəkildə görəsiniz. Üç davranış pozuntusu var ki, bu zoosadizm, heyvanlara olan münasibəti uşaqların, məsələn, heyvanları vurur, əzir, daş atır, qulağını kəsmək istəyir, quyruğunu qırmaq istəyir. Zoosadizm birbaşa insanın daxilindəki onu alçaldırmış bir, ola bilər ki, həmin uşağı döyüblər, o özündən güclü bəndlərə cavab qaytara bilmədiyi üçün hansısa bir canlının üzərində öz aqressiyasını həyata keçirmək, tamamlamaq istəyir. Zoosadizmi görən kimi dərhal psixologa və yaxud da nevropatoloqa müraciət olunmalıdır. Piromaniya. Piromaniya nədir? Spiçkalara, yanğın əşyalarına meyillilik. Yəni, ola bilər ki, hansısa bir kiminsə sevimli əşyasını götürür, yandırır uşaq evdə. Və yaxud da yanğın hadisələrinə çox baxır internetdə. Və yaxud da hansısa bir yanğın hadisəsi baş verəndə çox sevinir. Həddindən artıq çox sevinir. Yəni ki, bu piromaniyadır. Burada isə yığılmış küskünlük və inciklik. Yəni, həmin hissin, həmin duyğu sisteminin sayəsində uşaqda piromaniya yaranır. Piromaniya isə gələcəkdə çox qatı cinayətkar olmaya, oğru kimi və yaxud da başqa cinayətkarlığa meyillilik yaradır. Və dostlar, evinizdə çox, belə siqnallar yoxdur. Və çox təsadüfən. ailələrdə baş verən enurez xəstəliyi. Enurez 5 yaşdan yuxarı enurez. Yəni, kiçik bayra, yəni sidi kifrazın olunması. Bunun heç bir fiziki, enurezin heç bir fiziki təsir nəticəsində yaranmırsa, heç bir bel problemləri olmadan sadəcə həkimə aparırsınız. Həkim deyir ki, fizioloji heç bir problem yoxdur, psixolojidir.
psixolojidirsə də, o zaman, yəni gələcəkdəki ümumiyyətcə cinayətkarların psixologiyasını aşkarlayıblar və çoxsunda 5 yaşdan yuxarı enurez aşkar olunubdur. Enurez nədir? Mən sizə izah edim. Biri var gözlən ağlamaq, biri var aşağıdan ağlamaq. Yəni ki, enurez də ağlamağın başqa versiyasıdır. Enurezdə çox qatı küskünlük, enurezdə də çox qatı inciklik və hətta bütün dünyada ən qatı cinayətkar Cikatilo adında bir cinayətkar olubdur. Yəqin ki, bilirsiniz, o qadınları çox vəhşicəsinə öldürürdü və hətta sonra yəni meyitlərlə işgəncə verirdi. Və onun tarixinə baxanda araşdırmalar sayəsində məlum olubdu ki, anası onu çox döyürdü, həddindən artıq çox döyürdü və hətta onun enurezi var idi. 5 yaşdan yuxarı onun enurezi kəsilməyibdi. Və bütün anasının qisasını qadınlardan çıxırdı. Yəni, ona görə də bu siqnallar o demək deyil ki, əgər sizin evladınızda varsa, birbaşa sizin evladınız cinayətkardır. Yox, yəni, sadəcə bu siqnaldır və fiziyoloji problemi yoxdursa, psixoloji problemdirsə, bəli, o zaman ciddi bir siqnaldır. Tomsa Xatirə xanım, bax, bizə bu mövzunu anladın. Bu pedofiliya insanların beyninə necə həkk onu? Biz evladlarımızı necə indi qoruyaq ki, mən artıq həqiqətən də bir valideyn olaraq, bilirəm ki, bizim dəyərli qonaqlarımız da valideyn olaraq çox narahatdır. Biz necə edək ki, evladlarımız manyaq yetişməsin, pedofil yetişməsin? Necə edək ki, evladlarımızı bu zorakılıqdan qoruyaq? Necə edək? İlk öncə həmin hadisələrin mütləq bir motivləri var. Motivlərində isə biz baxsaq görərik ki, yəni orada yəni hər bir insanın seksual inkişaf mərhələsi var. Seksual inkişaf mərhələsində əgər hansısa bir travmanı alırsa, onun o emosional sferasında insanlara hansısa bir mövqeydən, yəni yazığı gəlmiş mövqeyi və yaxud da hörmət mövqeyi, ali hisslər insanda itir. Hətta 3 yaşdan 5 yaşa keçid edəndə uşaqlarda, onlarda Edip elektrokompleksi formalaşır. Edip kompleksi nədir? Edip kompleksində oğlan uşağı, yəni ananı hər şeyə qısqanır. Ananı ataya da qısqanır. Hətta ata gəlib ananı qucaqlayanda oğlan uşağı 3 yaşdan 5 yaşa qədər atanı itələyir. Və orada anaya olan sevgisi formalaşır. İlk sevgidir. Və elektro kompleksində qız uşağının ataya sevgisi formalaşır. 3 yaşdan 5 yaşa qədər. Və həmin mövqedə qız uşağı atanı hamıdan qoruyur və ananı itələyir ki, atanın sferasında o qalsın. Və həmin dövrdə alınan travmalar, yəni ola bilər ki, ata ananı döyür evdə, ata belə deyə alkoqolizmdən əziyyət çəkir, narkomaniyadan əziyyət çəkir. Yəni ali hisslər yoxdur. Ailədə ali hisslər yoxdur və emosional yaddaşa köçürülür. Emosional yaddaş isə hansısa bir şəkildə bunu vytisnenie deyilir. Yəni çıxarılış etməlidir. Heç bir emosional insanın daxilində bir kanal var, libido kanalı. Və o kanal mütləq hansısa bir şəkildə boşalmalıdır. Yəni məsələn, ağlayaraq, qışqıraraq, davranış pozğuntusu ilə hansısa bir şəkildə və illərin yığılmış o travmaları hansısa bir şəkildə öz əksini göstərir. 16 yaşında uşağın bu cür hərəkəti, yəni orada pedofiliyadan yox, orada anomaliyadan söhbət gedir. Yəni psixoloji, ruhsal pozğuntudan söhbət gedir. Pedofiliya artıq qoca yaşda olan, yəni yaşlı bir insanların uşaqlara hücumudur ki, hansı ki onlar artıq özlərini heç bir şəkildə sübut edə bilməyiblər. Cəmiyyətdə, sosiumda heç bir nöqtələri yoxdur. Onlar sadəcə oksigen uducularıdır. Onlar cəmiyyətdən hansısa bir mövqeydə təcrid olmuş insanlardılar. O məsələn, burada günah valideynlərdə deyilmi? Evladlarına qarşı o biz dediyimiz nəvazişi o qədər az göstəriblər ki, yəni onların sevgiyə ehtiyacı olduğu üçün bunu edir. İki cür tərbiyə metodu var. Hiperopeka və hipoopeka. Hiperopeka da həddindən artıq qayğı və diqqət. Bu zamanda uşaq zərər alır. Yəni zərbə alır uşaq. Hipoopeka həddindən artıq diqqətsizlik. O zaman da zərbə alır. Bəyəxə Nari xanım dedi, qızıl orta. O qızıl ortanı həqiqətən də biraz ondan, biraz bundan. Yəni qatmaq lazımdır və sintez eləmək lazımdır. Amma onlar da önəmli deyil. İnsanı formalaşdıran həm ailədir, həm sosial faktordur. Sosial faktorun çox böyük önəmi var. Yəni, məsələn, var mən psixologiyası və var biz psixologiyası. Baxın, yeniyetmə yaşda uşaqlara biz onlarda görərik, hamı eyni saç düzümü edir,
hamı eyni şalvar geyinir, hamı eyni tərzdə əyəqqabı geyinir. Bir-birinə baxıb götürür. Bir-birinə baxıb götürür. Yəni, ana demir ki, evdə ki, oğlum, saçını belə eləmə, bu saç sənə yaraşmır. Desən də faydası yoxdur. Çünki o yeni yetmə psixologiyasıdır, bəli. Həmin yaş dövründə uşaq baxır, görür ki, yəni, üzr istəyirəm, hansısa pis vərdişlərdən istifadə edirlər, amma bu tərbiyəli uşaqdır və həmin şəkillər onu vadar edir ki, o da bu hərəkəti etsin. 16 yaşda uşağın bu psixi anomaliyadan əziyyət çəkirsə, orada heç bir pedofiliyadan söhbət gedə bilməz. Orada sadəcə ruhsal pozğuntudan həmin şəxslər psixiatrik balnisada, xəstəxanalarda yatmalıdırlar. Çox, daha çox əlbəttə diqqət, Elnara, səndən soruşuram, bir ana kimi. Biz deyirik, atalar məşğul olmalıdır evladların tərbiyyəsində. Biz yəni, bunu istəyirik. Amma əziyyət biz valideynlərdən ata gedir çörək dalır. Ata çünki papağını qoyur başına, gedir çörək qapını qazanmağa. Bəli, bəli. Bəs o zaman biz valideynlər, xanımlar olaraq bütün gün evladımızın yanında ola bilmir yaxın. Ən böyük yük və güc ananın üzərinə düşür və qeyd etdi xatirəxaməsindəki birinci tərbiyə metodu ananın özünün intuitiv metodudur. Sonra artıq təcrübədir və s. özünün böyüklərdən aldığı tərbiyə metodlarıdır və s. və ilaxır. Amma atanın da rolu böyükdür. Xüsusilə də oğlan uşaqların tərbiyəsində atanın rolu çox böyükdür. Atanın zabitəsi mütləq evdə hiss olunmalıdır ki, oğlan oğlan kimi böyüməlidir, kişi kimi böyüməlidir yeri gələndə atası onun üçün əyanı nümunədir də, əyanı sübutdur. Evladlarından soruşsak ki, zorakılıq nədir? Qayıdacaq. Sualı cavablandıra bilərlər mi? Yəni, onlar buna hazırdırlar mı? Yox, onlar bilmirlər zorakılıq nədir. Onlara zorakılıq sözü tanış deyil ümumiyyətlə. Sən bir dəfə cəhd elə, ona denən zorakılıq nədir, o başa düşməyəcək o sözü. Doğrudan deyirəm, o qədər meyribandılar, o qədər gülər üzdülər. Amma bayaq Xatirə xan danışırdı, mən əslində, məsələn, o iki dənə, üç bıçağın iki küncünü mən hiss eləmişəm uşaqlarımda. Çox erkən yaşlarda uşaq hələ körpə ikən, 3, 4, 5, 6 yaşa qədər hiss eləyirdim ki, məsələn, onlarda sanki bu ilkin təmas heyvanlarla, ilkin təmasda hiss eləyirdim ki, məsələn, təpik vurmağa, belə incitməyə meyillilik var idi. Təbii ki, mən görürəm də onu, mən uşağı nəzarətsiz buraxmıram axı. Mən onu, ona səbirlə onu izah elədim ki, ay mənim balam, o da canlıdır, o da yaşayır, o da hiss eləyir. Deyirdim, sənin qarnıva təpik vursalar xoşuva gələr. Bir dəfə, iki dəfə, üç dəfə, beş dəfə, 15 dəfə axır ki, başa düşdülər. İndi, yəni, məsəl, ən azı o da zorakılığın bir növüdür. İndi olgunlaşıblar da, yəni 7 yaş var, balaca, çox balaca da yaşayar. Bu hələ körpədir, heç başa düşmür nədir. Böyüklərdən danışıram da, bax, böyük iki oğlandan danışıram. Birinin 9 yaş var, birinin 7 yaş var. İndi onları məcbur eləyəsən, öldürə. Onlar özlərindən kiçik uşaqlarda görəndə deyəcəklər ki, eləmə, tapdalama, o da yaşamaq istəyir, o da canlıdır. Yəni, bunlar az bir ana olaraq sən onları düzgün aşılamışsın. Bitkilərə belə, otu belə tapdalamırlar ki, o da yaşamaq istəyir, o da canlıdır. Yəni, o, bax, mən onu, nəhayət ki, o məndə alındı. Versiyada onu cizgi film kimi görürdülər yəqin ki. Ola bilər. Yəqin ki, onu oyuncaqları ilə səhv alırdılar. Deyirəm, o ilkin təmas. İlkin təmas belə biraz yabanı formadaydı. Amma sənin sözvə də qüvvət, eyni zamanda Nadir, maşallah, oğlanlar indi böyükdür. Nadir, sənin oğlanları necə, zorakılıq deyəndə? Səncə, onlar nə düşünə bilərlər? Mənə gəlir ki, onlara da yad olar. Çünki onlar başqa cür böyüklər. Mən tərifləmirəm, amma yenə mən minnətdaram öz həyat yoldaşıma. Onlara elə böyüdüm ki, oğlan uşaqlarımlar. Sonradan da artıq onlar məktəb bitirəndən sonra xaricdə artıq London və İsveçrədə təhsil aldı böyük oğlum. Yəni ki, siz inanırsınız ki, mən çatdıra bilmərəm, sözümü hətta deyim ki, onlar o qədər pakitalar ki, 22 yaşı var, çox şeylərdə hələ... Maşallah, Allah qorusun. Çox sağ olun. Deyirəm ki, hərdəm onlar ki, siz zamanı uşağı deyilsiniz. Yoldaşıma deyirəm ki, sən bunları düzgün tərbiyə eləməmişsin. Biraz onları bugünə uyğunlaşdıraydın. Yəni, bugünkü bəzilərinə, yəni... Nadir, bax, məktəbdən gəldi, həm yaşlıları ilə dalaşır, biri onu vurur, biri bunu vurur. Yox, Allah ki, dalaşmıyorlar, dalaşmıyorlar, heç ömür boyu dalaşmıyorlar. Düzdür, dağlı qanı var orada, təbii ki, var. Böyük oğlumu mən, indiyəcə, mən gülən görməmişəm. Yəni, bu uşaq o qədər ciddidir ki. Yəni, gülsə də bir səncər, dodaq qaşıda söhbəti var da, belə yola verən bir... Çox ağır uşaqdır. Hətta mən ona ehtiyatla... Yəni, heç atasının balasını oxşamır da belə. Atası maşallah, ünsiyyətcil. Balaca oğlum mənəm. Deyən, gülən, yola verən, şirin dilinə salan. Lazım olanda dalaşan. Sonra şirin dilinə salan, özünü istədən. Böyüyü isə içəridə sevir.
İlk sizin sevgisini bürüzə bilərdim. Orada hansı Spider-Man idi? Mənim yadımda bir balaca əziz. Mən onlarda balaca olanda evlərinə gəlmişdim. Otaqlarına daxil oldum. Çarpayıdan tutmuş hamam otağında diş pastalarına qədər. Ayağına geyindiyi corabından tutmuş alt paltarına qədər. Hamısı Spider-Man idi. Dedim maşallah. Hörümçək adam. İndi daha böyüyüb daha ona görə. O həmin Spider-Man nədir ondan? Hörümçək adam. Hörümçək adamını bilmirəm. Ona o bu dünənləri anası yorğanını götürüb atıb ki, adam al daha bəziyir, 19 yaşım var, yenə Spider-Man-dən yadırlar. Əslində, Nadir, sən bu danışığına həqiqətən də çox sevinirəm və şükür edirəm ki, evladlarımı demək düzgün tərzdə formalaşdırmısan ki, onlar zorakılıq nədir bilmirlər. Amma bugünlə ayarlaşan uşaqlar deyil. Məsələn, bugün baxışın uşaqlar var, cin, şeytan, boğurlar, dağıdarlar. 15 yaşında baxışdan uşaqdır, adamın üstünə öyüb belə gəlir. Deyirəm, ay Allah, nə yaxşı mənim uşaqlarım belə döyürlər yəni. Bəs bizcə evladlarımıza qarşı bu zorakılıq törədənləri necə cəzalandırmalı? Cəza vermək önəmlidirmi, yoxsa necə? Yəni, həmin cinayətlərin əlbəttə ki, ekspertlər araşdırırlar ki, hansı təqdirdə olubdur. Yəni, psixi pozğuntu sayəsində mi, yoxsa sadəcə insanın sadəcə buna qisas hissinlə, uşaqlıqda yaşadığı qisas hissinlə bunu edibdir mi? Yəni, bunu ekspertlər araşdırırlar və ekspertlər əgər bunun ruhsal pozğuntu şəkildə edibsə, onda onu cinayət yox, onu psixiatrik xəstəxanada uzun müddətli, yəni bilirsiniz, Söhbət bütöv tam ailədən gedir də. Yəni, elə ailələr var ki, məsələn, ana var, ata yoxdur və yaxud da ki, əksinə, məsələn, ata var, ana yoxdur. İnanın, onların heç bir əlaqəsi yoxdur. Yəni, heç bir əlaqəsi yoxdur. Əgər siz baxsaq ki, bütün dahi insanlar atasız böyüyüblər. Yəni ki, məsələn, Məhəmməd Peyğəmbər atasız böyüyüb, anasız böyüyübdür və lider olubdur. Ümumiyyətcə, yəni kəmiyyət yox, keyfiyyət önəmlidir. Hər bir hadisə, hətta geyimdə belə. Məsələn, ana ata da ola bilər. İşləyən mənəm. Məsələn, uşaqlarla, insanlarla praktik olaraq gündəlik nə qədər insan görürəm və mən indiyə kimi hələ elə bir nümunə görmədim ki, yəni ata da var, ana da var, idealdır. Və yaxud da tək ana da uşağı böyüdür. Yəni, belə də, yəni, hansı bir travmatik situasiyalardan ibarətdir uşaq, yox. Onun önəmi yoxdur. Önəmli olan ürəklə yanaşmaqdır uşağa. Karma. Yəni, hər bir insanın özünün karması var. Yəni, sənin karman, sənin niyyətin cəmiyyətə, ətrafa, özünə necədirsə, sən hansı münasibətdəsənsə də, inanın ki, onlar kainata ötürülür. Və kainat sənə, sən hansı ruhdasansa da, sənin ruhuna cavab olaraq onları qaytarır sənə. Məsəl üçün, mən bu kainatdan və bu bəşəriyyətdən və məni əhatə edən hər bir canlıdan, heç kəsdən mən pislik gözləmirəm. Gözləmirəmsə demək ki, mən pislik də görməyəcəm. Mən buna inanıram həqiqətən. Və sizin sözlə qüvvət necə ki, istəyir ki, bizə qarşı münasibət olsun, o günə də biz insanlara davranmalıyıq. Ümumiyyətlə, mənə kim nə cür yaxınlaşırsa, bax, fərqi yoxdur. Yolda tanımadığım adam, küçədə, nə bilim, orada, burada, ictimai yerlərdə mən çox oluram. Uşaqlarımın dalıca özüm gedirəm məktəbə, məsələn, başqa yerlərdə falan. Kim mənə necə yaxınlaşırsa, mən ancaq onun ən yaxşı niyyət olduğuna inanıram və elə edə bilirəm ki, yəni, başqa cür ola da bilməz. Belə sizin sözlü qüvvət bizim reklamlar da elə yaxşı niyyətlə gəlir verilişimizə. Əziz təamlar harada varsa, buranı da var. Müraciət etməyə və 2x2 qədər asan bugün ailə ilə bərabər gedib elə səhər yeməyini orada yemək hər kəsə tövsiyə edəm. Bugünləri ilə ailədən danışdıqsa, Xatirə xanım, bir məqam var ki, ailədə evladlarımıza bayaq bir mövzuya getdik, amma o mövzunu tam açıqlamadıq. İstəyirəm, indi açıqlayaq ki, evladlarımızı sosial şəbəkələrin daha çox onları əhatəyə aldığı bir dönəmdə yaşadığımıza etiraf etməliyik. Bəs bu zaman biz evladlarımızı necə 18 üstə gəl videolardan qorumalıyıq? Necə? İlk öncə mən deyərdim ki, zəmanə dəyişdiyinə görə uşaqların tərbiyə metodu da dəyişməlidir. Məsələn, qadağalarla, tabularla siz onları daha da ehtiraslandıracaqsınız həmin hadisələrə, daha meyillilik. Çox qadağan var, o qədər çox meyillilik var. Tabu, tabular hər zaman ora get deməkdir insana. Belə bir kitab var, Vospitaniya Roditeli, Valideynlərin Tərbiyəsi. Kosmosdan uşaqlar, orada mövzu kosmosdan uşaqlardır. Yəni, indiki uşaqlar heç bir şəkildə bizim uşaqlığımıza heç bir bənzərlik və oxşarlıq yoxdur. Ona görə də biz onlara hansısa bir qadağaları qoymaqla onları tərbiyə edə bilməyəcəyik. Və yaxud da biz əgər, yəni məsələn, telefonu əlindən almaq, planşeti əlindən almaq, indi hər ən öz tərbiyə metodu var. Yəni, Elnarə xanım onu seçib, o öz seçimidir. Amma onları əldən almaq uşaqlarda həvəs yaranacaq dərsdən sonra hansısa PlayStation yerlərə getmək, yəni ailələr var ki, orada qadağa var, amma uşaqlar həmin yerlərə üst tuturlar. Dərsdən sonra təmiz havada gəzməyi daha çox tərcih edir.
Yəni, bəli, məsələn, uşaqların qruplar var ki, məsələn, bizdə elə qruplar keçirik ki, orada uşaqlar internetlə heç bir həzz almadıqları kimi bizim qruplarda, yəni canlı oyunlarla, psixoloji oyunlardır. Həmin oyunların sayəsində onlar inkişaf edirlər. Həm böyüklərlə, həm uşaqlarla belə bir oyunlar var, qrup oyunlarıdır. Yəni, o oyunlar necə ki, bizim uşaq vaxtı oynadığımız oyunlar var idi. Nə bilim, klassı oynayırdıq, yedi şişə, bəli, bəli, bizdə bizim oyunlarımız var idi. Bəli, və belə çox maraqlı, müasir bir oyunlar yaratmışıq biz. Hər üstə kimin əli? Bəli, baxın, bizdə belə bir, amma bizdə başqa fərqlidir. Məsələn, uşaqlar dairəyə dururlar, mən adi bir misal çəkirəm, uşaqlar dairəyə alırlar bir-birlərini və orada diyaloq qururuq uşaqlarla. Uşaqlar bir-birlərinin gözünün içinə baxmağı öyrənirlər, bir-birlərinə sosial kontakta girməyi başa düşürlər və orada, məsələn, bir oyunu deyəcəm. Uşağa deyirsən ki, indi bir nəfər elə bir yeriş yeriyəcək ki, yəni heç kəs onu təkrarlamayacaqdır. Biri əlinin üstündə yeriyir, biri hoppanır, biri nə bilim fərqli yerişlər olur. Və hətta bu oyunlar, onlar heç bir interneti dəyişməzlər. Uşaqlar evə gedirlər, deyirlər ki, biz yenə oranı istəyirik. Niyə? Çünki canlı ünsiyyət, canlı hərəkət, sosial kontakta olmaq daha həzz verir insanlara, nəinki virtual həyat. Bəli, virtual həyatın çox mənfi tərəfləri var ki, hansı ki, evlatlarımız bu dəqiqə həmin vizual görüntülərin sayəsində evdə valideynlərlə problem yaşayırlar. Onların şəxsi, məsələn, oyunlar var, çox mənfi oyunlar. Biz Ənarə xanımın verilişində danışmışdıq onu. Bəli, hansı ki, orada mənfi oyunlar var ki, insanları, uşaqları intihara meyilləyir. Sosial şəbəkə gündəmdə sonuncu zamanlar, bu son zamanlar mavi balina oyunu, hətta onunla da bağlı intihar edənlər də var. Yeniləri, yeni versiyaları çıxıb. Qırmızı bayquş var, çəhrayı bilmən, feya var, pəri var. Allah xəbərim yoxdur, heç birinə deyirsiz xəbər. Mən bu yaxınlarda valideynin xəbəri olmalıdır ondan. Demək, uşaq evdə oynayır və valideyn onu nəzarət eləmir ki. Yəni, mənim yaşlı uşaqlar da oynayır, 20 yaşlı oğlan da oynayır. Yox, 20 yaşında, 16 yaşa qədər. 16 yaşa qədər adətən oynayırlar və gedirlər. Nədən bəhsəli oyunlar? İntihar edirlər. Orada intihara təsir edir və səbəb kimi də 18 hal-hazırda mavi balinanı göstərir dəyərli izləyicilərimiz. Yəni nəzərinizə çatdır ki, valideynlərə burada mesaj göndərir ki, evladlarınızın əlində olan planşetlərə, telefonlara mütləq olaraq diqqət yetirin. Əgər bu tip oyunlar varsa, mütləq olaraq onları telefonlardan ümumiyyətlə xaric edin. Məsələn, uşaq interneti evdə açdırmaq olar. İnternetsiz də qalmaq mümkün deyil, amma uşaq interneti açdırmaq olar. Hansı ki, siz istədiyiniz saytların hamısını blok qoyursunuz. Onlar girə bilmirlər həmin saytlara.